Burada neyi müəyyənləşdiririk? Müəyyənləşdiririk ki, demək ki, ilk insan yer mərkəzli qavramlarla sözləri formalaşdırır. Yəni o yuxarıda günəşi görür. Yuxarı qalxanda işığın olduğunu, istinin olduğunu, günəşin yandırdığına görə isti, işıq, acı, yandırmaq, duz, istiot sözlərinin bu köklərlə bağlı olduğunu görürük. Və bunun üzərinə mən təhlillər aparıram və apardığım zaman rəqəmlərin nə cür yarandığını görürük. Demək müəyyənləşdiririk ki, ilk insan 1-2 rəqəmli deyir, bundan artığına çox deyir və biz bunu türk dilləri ilə baxsaq, 1-2 bundan artığına əvvəl üst deyir, yəni üstü, daha sonra üst bizim dilimizdə 3 sözünə çevrilir, daha sonra 4-5-i müəyyənləşdirir, 5-dən artığına üst deyir, həmin üst Şümer dilində as olaraq qarşımıza çıxır, Hind-Avropa dillərində, Rus dilində 6, İngiliz dilində 6, Fars dilində 6 olaraq qarşımıza çıxır və bu türk dilində də üst olaraq işlənibdir. Lakin daha sonra bu türk dillərində əl tək sözündən 6 olaraq qalır. Lakin biz 7 sözünün üst tək sözündən seti formasında formalaşdığını, eyni ilə Hind-Avropa dilində də eyni formada olduğunu görürük. 8-in yenə üst 2 formasında 8 sözünün formalaşdığını görürük. Yəni dolayısıyla demək ki, ilk insan 1-2-ni deyir, ondan artığına 3 deyir, daha sonra 5-ə qədəri deyib, ondan artığına 3 deyir. Yəni ilk insan üçün 6 və artığı üst olur. Daha sonra o 100-ə qədəri müəyyənləşdirir, 100-dən artığına üst deyir. Belə bu səbəbdən də üst sözü rus dilində stol olaraq qarşımıza çıxır, bizim dilimizdə üst sözünün qabağına y gələrək 100 sözünə çevrilir. İndi düşünün, 1-2-ni deyən insan Tanrını tanısa, Tanrını çoxluq olaraq hansı rəqəmlər ifadə edəcəkdir? Yəni 3 mənasına gələn üst ilə. Daha sonra 5-ə qədəri bilirsə, o Tanrının çoxluğunu 6 ilə ifadə edəcəkdir. Daha sonra 100-ə qədəri tanıyırsa, o Tanrını 100-dən artığı ilə ifadə edəcəkdir. Yəni insan bildiyi dünyada yeni-yeni qavramlar yaradır və bunun üstünə Tanrını tanımağa çalışır. Və fərz edək ki, vəh gəlir. Allahdan gələn vəh də həmin insanın təfəkkürünə uyğun gələcəkdir. Yəni bir insan 3-ü daha deyə bilirsə, Allah gələndə ona deyəcəkdir ki, mən 3-dən artığam. 6-nı deyə bilən insan dönəmində vəh gəlsə, ona deyəcəkdir ki, mən 6-dan artığıyam. 100-ə qədəri saya bilən insan üçün isə deyəcəkdir ki, mən 100-dən artığıyam.